Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. Azərbaycan ordusu Ağdərə istiqamətində irəliləməyə davam edir. Bu barədə məlumat Rusiya Müdafiə Nazirliyinin rəsmi bülütenində yer alıb. Məlumata görə Tərtər rayonunun yarımca kəndi ərazisində Azərbaycan ordusunun irəliləməsi qeyd alınıb. Xatırladaq ki, daha əvvəl yayılan məlumatlarda da ordumuzun Ağdərə yüksəklikləri istiqamətində irəlilədiyi qeyd edilirdi. Məlumata əsasən ötən ilin aprelində indiyədək təkcə Ağdərəyə gedən yolda bir güllə belə atılmadan qanunsuz silahlı dəstələrin təxminən 13 postu boşaldılıb. Qeyd edək ki, yarımca kəndə əvvəllər Ağdərə rayonu inzibati ərazisində olub, rayonun ləğv edilməsindən sonra Tərtər rayonuna birləşdirilib.